düşmən Ağ başı titrədir Gələbə sözü Bizim gitləri Gör nərəsindən Tarihə yazılır Vətən savaşı Gözləyir Hər axşam səhər Kimsə unutacaq Ötən günləri Yaşlandım Kim unutar kim Atam o davadan Kayıtmaz geri Ve son derdimi Kim unutar kim Bir anlak bile İntizar gözleri Yollara bakar Yollar dolu gider Eli boş gelir Al renge Səsimdən Ağ daşı titrədir Qələbə sözü Bizim igidləri Gör nərəsindən Düşmən məqlub olar Ötüşər zaman Atasın gözləyir o uşaq hələ Atasın gözləyir o uşaq hələ Azərbaycan Respublikasının xalq artisti Mübariz Sağıyevin ifasında təqdim olunan bu nəğmənin hər bir sözündə bir tarix yatırdı. Və Mübariz müəllimin bu ifası, mahnının sözünün hər bir saniyəsinin qəlbimizdə xüsusi bir yeri olması, sanki kiçik bir mono tamaşanı izlədim burada sizin ifanızda. Çünki sizin nəğmələriniz o qədər sevilir, o qədər gözəl təqdim etməyi bacarırsınız ki, həm də bu ağrı, acı, bu qələbə zəfəri, Bu sevinç hər birimizin içində, qəlbində yaşayır hər zaman. Siz bu 44 günlük bizim bu zəfər marafonumuzda belə deyək, qələbəmizdə. Çox şeylər olub, şəhidlərimiz olub, Allah gəni-gəni rəhmət eləsin, qazilərimizə Allah şəfa versin. Ancaq ki, o müharibə bugünkü günü yaddaşlarda qalıb, təkcə Azərbaycan torpağında yox, dərxətlərdən kənar da bugün müqayisələ gedir ki, Bu yeni nəsə səbkili bir müharibə idi və s. Gördüyümüz, Azərbaycan ordusu. Bəli, gördüyümüz, başa verdiyimiz müharibələrdə görürük ki, eyni-eyni ssenari borunda
müəyyən yürüşlər keçirilir. Mübariz bəyəm, bugün sizin nəğmələrinizlə gözəlləşəcək gün başladı. Çox sağ olun ki, gəlmişsiniz. Bugün bizimlə bərabər siz, əziz tamaşaçılarımız, tarixi də nəzər yetirəndə bugünkü tariximiz 14 iyul 2023-cü il tarixi məhz bizi zəfərə aparan yolun başlanğıcıydı. Tovuz hadisələri zamanı, Tovuz döyüşləri zamanında şəhidlik zirvəsinə yüksəlmiş generalımız Polat Həşimov, polkovnik İlqar Mirzəyev və onlarla bərabər şəhid olmuş hərbiçilərimizin ruh qarşısında baş əyirik. Və onun ardınca isə artıq qısa bir zaman ərzində ikinci Qarabağ müharibəmiz, böyük vətən müharibəmiz başladı ki, 44 günlük zəfər müharibəmiz zəfərlə bitdi və qələbəmizi əldə etdi. Əslində bu yolumuz bizi tarixi mədəniyyətimizə doğru aparırdı. Çünki hər qarış torpağında, daşında böyük bir tarix, böyük bir mədəniyyət yatırdı. Və nə yaxşı ki, biz Azərbaycanımızın mədəniyyət paytaxtı olan Şuşamıza qovuşmuşuq və artıq bilirsiniz ki, 3 ilə yaxındır ki, mədəniyyət paytaxtımız olan Şuşada bir çox tədbirlər, silsilə tədbirlər keçirilir. Türk dünyasının mədəniyyət paytaxtı olan Şuşada tədbirlər keçirilməkdədir. Hətta biz çox sevinirik ki, artıq Xarı Bülbül Festivalı çərçivəsində bir çox tamaşalar oynanıldı. Hələ də bu davam eləyəcək və inanın ki, hər bir işğaldan azad olunmuş torpaqlarımızda məhz bizim tamaşalarımız, teatrlarımız, qastrol səfərlərinə gedirlər. Elə bax, bu saniyələrdə belə bizim doğma Şuşamızda Vaqif Poeziya günləri keçirilməkdədir. Bilirsiniz ki, 13-15 iyul tarixlərində məhz Qazaxdan başlayan Vaqif Poeziya günləri artıq Şuşadadır və Şuşada da Vaqif Poeziya günləri keçirilməkdədir. Biz mədəniyyətimizlə fəxrlidir. Azərbaycan mədəniyyəti hər zaman bizim qürurumuz olub və bu mədəniyyətimizi qoruyub saxlayan yaşadan insanlara da sonsuz təşəkkürlər bildirərək qarşılarında baş əyirik. Dünyasını dəyişənlər, qalan sənətkarlarımıza can sağlığı arzulayırıq. Belə sənətkarlarımızdan danışmışkən gün başladı. Bugün inanılmaz qonaqları ilə sizin qarşınızdadır. Mən Mübariz Tağıyevi təqdim edərkən o qədər böyük bir qürur hissi duyuram və elə iki dəyərli qonağımızı da dəvət edərək böyük bir qürur hissi ilə onları studiyaya dəvət edirəm. Xalq artistimiz Cahangir Novruzov bugün bizimlə bərabərdir. Cahangir müəllim, xoş gördük. Xoş gününüz olsun. Salam əleyküm. Və mən böyük məmnuniyyətlə istəyərdim ki, dəyərli sənətkarımız, xalq artistimiz Ramiz Həsənoğlunu da elə alqışlarla dəvətləyim. Hər birinizi görmək bizim üçün böyük bir şərəfdir. Şərəf verib gəldiyiniz üçün sizə sonsuz təşəkkürümü bildirirəm. Baxın, Azərbaycan mədəniyyətinin ən parlaq simaları, Azərbaycan mədəniyyətini qoruyaraq yaşadanlar, sevdirən insanlar qarşımızdadır. Sizin qarşınıza baş əyirik. Siz üçün xüsusi bir stul ayırmışıq. Çaylar da süzülüb sizin üçün. Həmən oturacaq. Bir şey söyləyim. Mübarizin oxuduğu mahnıya diqqət edirəm və tam bir kino lenti kimi mənim xatirələrimdən ümumiyyətlə Mübarizin yaradıcılığı Azərbaycan ifaçılıq sənətində özünə məxsus bir yerə sahibdir. Amma Mübarizin oxuduğu mahnılar birinci Qarabağ savaşının niskilindən ikinci Qarabağ savaşının zəfərinə qədər bir tarixi yol keçmiş. Sanki o bütün Qarabağ zəfərə gedən yolu öz mahnılarında tərənnüm eləmişdir. Bax, bundan gözəl bir tərif ola bilməzdi. Həm də bu fikirləri söyləyə biləm. Mən nə qədər fikir söyləsəm də təbii ki, ustad sənətkarımızın söylədiyi bu fikirlər tam yerinə düşdü. Xoş gördük sizi, xoş gəlmişsiniz. Xoş gününüz olsun. Bir xəbərimiz var, əziz tamaşaçılarımız. Bilirsiniz ki, Azərbaycan televiziyasının efirində mütəmadi olaraq təqdim olan televiziya tamaşaları var. O tamaşalarla böyüdüyümüz tamaşalar var. Hətta o tamaşaların gücü sayəsində biz həyatımızı teatra həsr etmişik. Buna görə bax, bu insanlara qarşısında baş əyirik, onlara sonsuz təşəkkürlər bildiririk. Amma 1987-ci ildən itibarən Azərbaycan televiziyasının efirində yayımlanan çox maraqlı bir televiziya tamaşasını gördük. Bunun adı Oradan-Burdan idi və bizim də Oradan-Burdan qulağımıza bir söz-söhbət gəlib çatdı ki, Oradan-Burdan yenidən tamaşaçılara təqdim olunacaq. Amma indi biz bilmirik, tamaşa yenidən bərpa olunacaq, yoxsa bu yeni bir layihədir? Təbii ki, bütün bu suallarımızın cavabını dəyərli sənətkarlarımızdan eşidəcəyik. Mən bilmirəm, indi biz Salman bəyi orada görəcəyik, yoxsa yox. Amma ki, yenə də bir xüsusi ilə vurğulayıram dırnaq arasında ki, Oradan-Burdan tamaşasında çıxış eləyən bizim dəyərli və dünyasını dəyişən sənətkarlarımızın ruhu şad olsun deyirik. Amma gəlin görək, bugün Oradan-Burdan nə məsələdir, nə xəbərdir elə eşitmişik qulağımıza çatıb? Əslində bu ilk dəfədir Azərbaycan televiziyasının efirində, ümumiyyətlə efirdə bu söhbət gedir və əslində biz bunun anonsunu birinci dəfə veririk. Nədir bu, nə məsələdir? Əvvəla Oradan-Burdan sözü bu Üzeyir bəyin
ləqəblərimdən biriydi. Bilirsiniz ki, yəni Zeyir bəy həm də feritonlar müəllifiydi və mətbuatda o illərdə çox aktiv çıxış edirdi və onun deməli pseudonimlərindən biri, ləqəblərindən biri oradan buradan idi və bu oradan buradanın, yəni haqqında söhbət gedən oradan buradanın təbii ki 87-ci ildə premyerası olan oradan bula buradan ancaq Zeyir bəyin ruhudur. Birləşdirən bunları. Onsuz da əvvəldə də yazılır ki, Üzeyir bəyin əziz xatirəsinə həsr olunur filan. İndiki hal-halda, hal-hazırda oradan buradanın deməli bir tarixçəsi var. Yəni, ya, təxminən bir 3 ay bundan əvvəl bizim deməli Rövşən müəllimlə bir söhbətimiz oldu. Və o söhbətdə Rövşən müəllim bizim şirkətimizin rəhbəri. Rövşən müəllim öz arzusunu bildirdi ki, çox istərdi ki, Azərbaycanın sevilən aktyorları bir yerə toplaşıb, deməli, bir tamaşa xarakterli, quruluş xarakterli bir seçilə quruluşlarda, verilişlərdə iştirak eləsin. Yəni, ideya budur, mən tam açmıram. Aha, yani. Aha. Və onun artıq reallaşdırmağına doğru işlər gedir, ssenarilər yazılır. Nə gözəl. Casting müəyyənləşir filan. Yəni, inşallah sentyabrın axırlarında ola bilsin ki, yəni biz İlk premyeramızla efirə çıxacaq və onda tamaşaçılarımız çox şey biləcək. Çox şey görəcəksiniz tamaşaçılarımız. İnanın ki, ilk dəfədir ki, bu barədə söhbət edirik və tam səmimi söyləyəcəm ki, bu barədə heç bir yerdə heç bir məlumat yoxdur. Mətbuatda belə axtarsanız bu barədə məlumat yoxdur. Nə məlumatı eşitsəniz yalnız və yalnız bizim verilişdən eşidəcəksiniz. O ki, qaldı bir çox aktyorlarla çalışmaq, bir yerdə çalışmaq Ramiz müəllim üçün bu çox rahatdır. Çünki zamanında aç hərfləri biz gördük. Çünki Azərbaycanın peşəkar rejissorları bir araya gəldiyi və onu dolmaz bir sənət əsəri kimi tariximizdə qalan aç hərfləri buna misal çəkə bilərik. Digər tamaşalardan da danışa bilərik, amma ən əsası odur ki, Cangir müəllim bugün bizimlə bərabər sizə vaxt itirmədən oradan buradana bir dəymək istəyirik sizinlə bərabər, səyahət etmək istəyirik və gələcək olan oradan buradandan da istəyirik danışasız. Valla, belə deyim də sizə, Ramizin bir... Aurasının bir hali var. Mən Ramizlə çox zarafatçıyam. Uzun zamanlı zarafat dostuyuq. Belə deyim sizə, deməli, hamilə zamanı olur bir sənətkarın. Mən hər zaman demişəm ki, tələbələrimə də deyirəm ki, yaradıcı adam dişidir, hamilə qalmalıdır. Hamilə qalmasa, bir yaradıcılıq ortaya çıxarda bilməz. Ramiz bu saat artıq o beynindəki, içindəki, intellektinin bətnindəki düşüncəni artıq dünyaya gətirmişdir. Bə, dünlə axşam mənə ssenarini atıb, deyib ki, axşam oxu, mən gecə yatım, durum, falan necə, oxudum. Maraqlıdır, gözəl bir şey çıxacağına mən də inanıram. İnanın ki, Ramizin bu halı ilə hər zamanda şeyin əvvəlində, bir xəbər verdiyində, anons verdiyində bu halı olanda bilginə ki, o tamaşa olacaq. İnşallah ki, olacaq. Amma bu silsilə tamaşalar olacağını deyirlər deyə mən bir balaca tərəddüd içində qalıram ki, bu Üzeyir Hacıbəyev yaradıcılığından doğaraq gedəcək, yoxsa... Ruhundan. Ruhundan. Üzeyir Hacıbəyev ruhundan. Oradan buradan adı, yəni ki, Azərbaycanın sevilən personajları tamaşalarda görünürdü. Hökmən deyir ki, bu mənim quruluşumda olan, başqa rejissorların da quruluşunda olan sevilən personajları bir yerə, bir kafeyə yığmaq. Bir kafeyə yığmaq. Baxın, belə suallar yavaş-yavaş yani, görürsün, biz cavab ala bilirik. Şeyin, acariflərin devamında yine yiyib içmək var. Mən qorxuram ki, onda yemədiyim toğuq mənim üstümə düşdü. İndi də pişən pirojnalar mənim üstümə qalacaq. Oradan buradan danışırıq. Ən maraqlı səhnələrdən biri. Cangir mənim danışarkən onu düşünürdüm ki, siz necə gözəl natiqsiz. Bax, o səhnə var idi. Ruh şad olsun Axan müəllimi. Mükəmməl bir tandem var idi. Mükəmməl aktoru var idi. Və inanıram ki, Ramiz müəllimin dediyi çox önəmli bir söz var. Ramiz müəllimə bizim çox dəyərli sənətkarımız Sənubər xanım belə bir sual vermişdi ki, Ramiz müəllim, əvəz olunmaz insan yoxdur. Amma Ramiz müəllim əvəzində dedi ki, əvəz olunmaz yoxdur, amma təkrar olunmaz yoxdur. Təbii. Baxın, bax bu söz o qədər bu sahə üçün önəmlidir ki, təkrar olunmaz Əvəz olunmaz sənətkar. Yoxdur, təkrar olunmaz var.
Baxın, bu təkrar olunmazlar, indi gənc nəsil yetişir. Hər birinin arzusudur ki, Ramiz müəllimin yanında olsunlar, çalışsınlar. Mən bu baxımdan uzun illər sizinlə bərabər çalışan, indi isə artıq pedagoji fəaliyyət göstərən bir çox insanları tanıyıram. Bunlar Qurban Məsimovdur, Pərvəz Məmməd Rızaevdir, Elmandır. Yəni, gənclər idilər o zamanlar. Artıq indi pedagoji fəaliyyət göstərirlər. Yəni, sizinlə hələ də çalışmaq istəyən insanlar daha da çoxdur, yaradıcı insanlar çoxdur. Və bu torpaq da istedadlı insanlar yetişdirir. Azərbaycan torpağı... Elə böyük məsuliyyətdir. Çünki sən elədiyinlə özüvə cavab deyilsən. Amma sənə inanların, sən onların məsuliyyətini daşıyırsan. Yəni, nə dərəcədə bunları sən necə vaxtı ilə bizim ustadlar yetişdirib, hazırlayıb, bıraxıblar meydana? Nə dərəcədə tutaq ki, o bizim yönləndirdiyimiz insanlar, deməli, bizim onlara... təlqin elədiklərimiz, nə dərəcədə onlar bunu əxs edəyiblər və haqqımız çatırmı biz onları öz tələbələrimiz kimi, öz davamçılarımız kimi təqdim eləməyə? Yəni, bu çox böyük məsuliyyətdir. Cəngir müəllim. Azərbaycanın torpağı mümbütdür. Bəli. İnsanı o torpağın məhsulünü yiyir. Biz o torpağdan qidamızı alırıq, gücümüzü alırıq və torpağın qədrini bilirik. İkinci Qarabağ savaşında o açılan səhnə, o viran olan torpaqlarımızda bir daha sübut elədi ki, Allahın xoşuna getməyən bir qəbilənin vətən məhkumu deyilən bir anlayışı yoxdur. Amma bu gibi siz nəyə görə sevinirəm, Cangir müəllim? Ona görə sevinirəm ki, artıq orada tamaşalar oynanılır. Təbii, hələ də oynanacaq. Əcibəyevin yurdunda, Şuşamızda tamaşalar göstərildi. Özü də onun məhz yazdığı operettalar məhz Şuşadadır. Və mən çox sevinirəm ki, indi irəliyən dəqiqələrdə bizim növbəti bir qonağımız gələcək. Əməkdar artistimiz, dəyərli pedagogumuz və çox istedadlı Şövqü Hüseynov bizimlə bərabər olacaq ki, məhz biz bir anons verəcəyik buradan tamaşaçılara. Avqust ayında Laçında teatr festivalı olacaq. Bax, bu bilirsiniz mi nə deməkdir? Artıq o gözəl əsərlərimiz, dramaturqlarımızın bizə bəxş etdiyi o gözəl əsərlərlə bərabər Laçınımıza gedəcək, bütün Qarabağımıza doğru gedəcək. Mən çox arzu edirəm ki, Allah qismət eləsin, Şuşada, Laçında hər şey normala düşdükdən sonra Üzeyir Bey'in Meştibadını mən özüm oynayım. Alqışlar, alqışlar. Baxın, bu da bir çağırış idi buradan. Bugün mən inanılmaz dərəcədə çox... Mən özüm onu hazırlaram da, çünki mənim Meştibadın baxışım başqadır. Onun klassikasını pozmadan bugünkü gündən xəbər vermək. Heç bir zaman sənətkarın, ədiblərin bir kəlmə vergülünə də toxunmaq olmaz. Xatırıysan, nəmi söz oradanı? Biz də onun bir sözünə dəymədik, cümləsinə, vergülünə dəymədik. Kim gəlibsə bu məclisə xoş gəlib. Gələn gəlib, gəlməyən özü bilsin. Gülən gülər, gülməyən özü bilsin. Müsyo Jordanın başlanğıcı belə idi. Məsələ, gənc tamaşaçılar teatrında, repertuarında olan Müsyo Jordan gedəcək Laçına. Bax, bu barədə bir dəqiqədən sonra danışacaq. Biz oradan buradandan danışdıq, çünki belə bir xəbər qulağımıza çatmışdı. Və elə biz hər zaman mütəmadi olaraq telefon bağlantısı, canlı bağlantı edirdi Cangir müəllimlə. Amma bugün sizi yenidən burada görmək bizim üçün böyük bir qürurdur, böyük bir şərəfdir. Çox sağ olun ki, dəvətimizi qəbul edib gəlmişsiniz. Ramiz müəllim, sizə can sağlığı arzulayıram. Sizə çoxlu-çoxlu salamlar var. Sizin dostlarınızdan, sizi tanıyanlardan fürsət düşmüşkən bütün bunların hər birini çatdırır. Cangir müəllim, siz bizim üçün əzizsiniz, bir sərvətsiniz. Nə yaxşı ki, varsınız və çalışın ki, yaşayasınız. Yaşayın, yaradın, var olun hər zaman. Əziz tamaşaçılarımız, bax beləcə biz yavaş-yavaş söhbətimizi yekunlaşdırmalıq. Çünki zamanla mübarizə aparırıq, amma qalib gələ bilmirik. Amma ən əsası odur ki, sevgimizi, hörmətimizi hər zaman qoruyub saxlamağı bacarırıq. Zamanda hər zaman qalib gəlmişik. Zaman içərisində izini bıraxanlar o zamanın qalibidirlərdir. Var olasınız, ustad, var olasınız. Fasilə, fasilədən sonra gün başladı, yenə də növbəti yeni qonaqları ilə davam edəcək. Thank you.
Öttü neçə fəsil, öttü bahar qış. Ömürdən günləri bir-bir azaldı. Sən demə həsrətin sonu varmış. Müqəddəs bir yerdə müsala çatdı. Həsrətdən ürəyim tutmuşdu qubar. Sənə qurban olum, ayunu tanırım. Vüsalın önündə açıldı yollar. Sənə qurban olum, ayunu tanırım. Həsrətdən ürəyim tutmuşdu qumar. Sənə qurban olum, ayını qurtarırım. Vüsalın önündə açıldı yollar. Sənə qurban olum, ayını qurtarırım. Xalq artisti Mübariz Tağıyev bizimlə bərabərdir. Onunla bərabər, onun nəğmələri ilə bərabər tarixə keçir alırıq. Bir tarixdir Mübariz müəllim. Çünki Mübariz müəllim, siz nə qədər böyük sənətkarlarla, bəstəkarlarımızla çalışmışsınız. Bu həm də sizin həyatınıza düşən ən xoşbəxt günlərdən biridir. Əlbət. Bu mahnıda Oktay Rəcəbovun yazdığı mahnıdır. Ruhu şad olsun. Sözləri də. İsmail Dadaşov, sizin də ruh şad olsun. İkisinin də ruh şad olsun. Mən İsmail Dadaşovla dostluq münasibətim var idi, gənc olmağıma baxmayaraq. Amma Oktay Rəcəbov da İncəsənət Gimnaziyasında təhsil aldığım illərdə həmin İncəsənət Gimnaziyasının direktoru idi. Və o qədər həssaslıqla sənət adamlarına yanaşırdı və hətta Azərbaycan televiziyasının arxivində, qızıl arxivində bizim məktəb illərində çəkildiyimiz, Azərbaycan televiziyasında çəkilən o olmasın, bu olsun televiziya tamaşası qızıl fondda saxlanılır. İndi əlbəttə ki, biz şagird idik. Amma indi əməkdar artist Elnur Hüseynov həmin o
Olmasın Bu Olsun da var. Zaur Emreslanov əməkdar artist var. Şeron qrupundan Ülvi Cəfərov var. Tanınmış jurnalist Ceyhun Əli. Yəni bir çox indiki insanların hər biri həmin o istedadlı bir araya toplamağı bacarmışlar. Ruhları şad olsun və siz də sağ olun ki, bu cür gözəl nəğmələri yaşadırsınız. Bu cür gözəl tarixi yaşadırsınız özünüzdə. Biz illər boyu insanlar öz doğulub böyüdüyü torpağın həsrətində yaşayıblar. Mahniyan ola əsrılığa, Allah'a şükür ki, bu yollar açıb gedib doğum yerlərini görürlər, öz evlərini görürlər. Dünəndən etibarən Azərbaycan televiziyası xəbərlər bu barədə geniş məlumat verir ki, artıq Laçına növbəti ailələr köçdü. Artıq sayı 300-dən artıqdır ora köçənlərin. Hələ ilin sonuna qədər neçə-neçə insanlar öz doğma torpağına, yurduna qoşacaqlar. Bu arada bir məlumatı da verim ki, əziz tamaşaçılarımız, biləsiniz ki, artıq işğaldan azad olunmuş torpaqlarımızda ilk nişan mərasimi də keçirilib. Artıq xeyir işlər başlayır, toy mərasimləri başlayır. Bax, bundan gözəl nə ola bilər? Tək ki, hər gününüz belə xəbərlərlə açılsın. İcazənizlə mən istəyərdim ki, Azərbaycan Respublikasının əməkdar artisti, çox istedadlı aktyorumuz, pedaqoqumuz Şövqi Hüseynovu dəvətləyim. Şövqi Hüseynovu nə qədər tərifləsə, hər birinə layiqdir. Amma mən istədim ki, tez bir zamanda studiyamıza gəlsin. Şövqi, hoş gördük səni, hoş gəlmişsən. Şövqi Azərbaycan teatr tarixinə bir çox uğurları ilə daxil olub və Beynəlxalq Mono Tamaşalar Festivallarında əldə etdiyi uğurlarına görə mənə gəlir ki, Azərbaycan teatr tarixində öz şərəfli yerini tutur. Çünki Grand Prix, onun qədər Grand Prix Azərbaycana gətirən mən hələ növbəti heç kimi tanımıram. Xoş gəlmişsən, əyləş. Olmasın Bu Olsundan yaman başlamışıq bugün. Bəli, gördünüz də, Cahangir müəllim yaman başladı dedi. Əlbəttə böyük, yəni anonsdur və gözəl bir iş ola bilər. Baxmayaraq mən özüm mükəmməl bir iş ola bilər. 10 ildir ki musiqili teatrda, akademik musiqili teatrda Məştibat obrazın oynayıram və tamaşamız zirvə mükafatına layiq görülüb Mədəniyyət Nazirliyinin və Şuşada da oynamışıq Üzeyir bəyin evin qarşısında və bu da olsun, bu da gözəl bir şeydir, möhtəşəm bir şey ola bilər. Nə qədər gözəl bir iş ola bilərsə, mən inanılmaz dərəcədə çox sevindim və inanıram ki, tezliklə bunun anonslarını artıq yenə də buradan etmiş olacaq. Bu arada istəyirəm söhbətimizə dərhal başlayaq Laçından. Çünki biz bilirik ki, avqust ayının 26-27-sində Azərbaycan Dövlət Gənc Tamaşaçılar Teatrı bizim dramaturgiyamızın banisi olan məhz Axundovun Müsyor Jordan əsəri ilə Laçına qastrol səfərini gedəcək. İnşallah. Qısaca sizdən işidək. Çox böyük şərəfdir, çox böyük sevincdir ki, biz artıq dünyaya Qarabağımızdan səslənirik, mədəniyyət təmsilçiləri olaraq Şuşamızdan, Laçınımızdan, Ağdamımızdan və digər bölgələrimizdən səslənir. Bu, böyük qürurdur. Və dediyiniz kimi, bəli, tək Gənc Tamaşaçılar Teatrı deyil, bütün Azərbaycan teatrları Laçında tamaşalar göstərəcəklər, təqdim eləyəcəklər və bizim teatr dediyiniz kimi Müsyo Jordan Dərviş Məstəli Şah tamaşasına çıxış eləyəcək və məhz o tamaşanı seçməyimizin də teatrımızın rəhbəri Nayidə xanımın təklifi ilə orada məhz Qarabağ söhbəti gedilir, orada canlı tarkaman var, filan var və ona görə ümid edirik ki, o torpaqda bu daha gözəl səslənəcək və daha böyük, yəni, tamaşaçı rəqbəti qazanacaq. Bu arada sənin çağırışına qoşularaq söyləmək istəyirəm ki, hal-hazırda bir çox teatrlarımız qastrol səfərlərindədirlər. Bu arada bir çox teatrlarımız hal-hazırda məhz Şuşamızda keçirilən Vagif Poeziya günlərindədir. Laçınımızda, Şuşa teatrı Laçındadır. Yəni, baxın, mədəniyyət aləmi hal-hazırda bütün bölgələrimizdədir və bundan gözəl xəbər ola bilməz. O ki, qaldı, biz bir balaca teatr dünyasına varmaq istəyirik və hər zaman Mübariz müəllim də müasirliyə açıqdır, müasirliyi sevəndir və öz dövründə, öz zamanında Azərbaycan televiziyası vasitəsilə çox böyük bir həm giyim baxımından, həm ifa baxımından, həm səhnədəki davranış baxımından çox böyük bir yeniliyi gətirdik. Amma o yeniliklərdən biri də bilirsiniz, nədir? Artıq tamaşalar rəqəmsal olaraq keçirilir. Çünki beynəlxalq rəqəmsal teatr festivalı var idi. Mən çox sevindim, özüm də paylaşmışdım bunu rəsmi səhifələrimdə ki, Şövqi Hüseynov Azərbaycandan məhz dünyada ilk dəfə olan rəqəmsal teatr festivalında iştirak edib. Yəni, Şövqi ilk dəfə iştirak edib orada. İkinci dəfə. İkinci dəfə. İstəyirəm, qısaca olaraq siz özünüzü danışasınız. Bu, Dostoyevskinin. Bəli, bu dəfə Dostoyevskinin, yəni akademik musiqili teatrın repertuarından Dostoyevskinin Utancaq Qız Mono tamaşasından qatıldı. Ümumiyyətlə, unikal bir platformadır, unikal. Yəni, ilk mənə təklif olunanda mən çox çəkindim əvvəl, birincidə və kontrabasla orada çıxış etmişdim Gənc Tamaşaçılar Teatrın repertuarından.
Amma çox möhtəşəm. Çünki regional teatr festivalı nə deməkdir? Yəni hər bir kəs öz məkanında, öz evindəmi, teatrdamı, şəhərindəmi, ölkəsindəmi tamaşanı oynayır. Əlbəttə bunun məşqləri keçirilir. Bəli. Filan bir aya qədər məşqləri keçirilir, musiqi filan, texniki cəhətdən və o Zoom proqramı vasitəsilə birbaşa yayımlanır bütün dünyaya. Və orada bəli. Gəlin belə eləyək. Mən bir balaca aydınlığı gətirmək istəyirəm tamaşaçılarımıza ki, bu birbaşa kompüter qarşısından oynanır. Bəli, bəli. Birbaxa evdən kompüter qarşısından göndərmək olmur. Canlı şəkildə canlı oynanılır ya evdə. Bu ideya yəqin pandemiya dövründə yarandı. Bəli, mən ona gəlmək istəyirəm. Mənim pandemiya vaxtı bu ideya yarandı və demək olar ki, mən özümü xilas olunmuş kimi hiss elədim. Heç olmasa orada teatrla məşğul idik və bunun yaxşı effekt verdiyini görüb 100 minlərlə tamaşaçısı var artıq. Təsəvvür edirsiniz. Və gözəl müzakirələr keçirilir tamaşalardan sonra. Dünyanın məşhur teatr şünasları ilə filanla. Və ümid edirəm Azərbaycanımızın da teatr şünasları ora qatılacaqlar növbəti dəfələrdə. Yaxşı effekt verdiyinə görə bunu davam edirlər. Və təsəvvür edin, növbəti proyektdə rəqəmsal tamaşa olaraq bütün dünyadan seçilmiş aktyorlarla bir tamaşa hazırlayacaqlar. Ümumilikdə. Hərə öz yerində. Hərə öz yerində, öz məkanında. Zoom proqramı vasitəsilə. Zoom proqramı vasitəsilə onu birləşdirəcəyik. Hansı formada rəqəmsal olaraq mən bu qədər başım çıxmır ondan montaj olunacaq, təqdim olunacaq. Amma 2 ay müddətində müqavilələr bağlanıb artıq aktyorlarla. 2 ay müddətində məşqlər keçiriləcək. Fransadan, Amerikadan, Azərbaycandan, Qazaxıstandan. Azərbaycan dedinizsə, deməli səylə də müqavilə imzalayıblar. Xeyirli olsun, uğurlu olsun. Və bir ümumi bir tamaşa ortaya qoyacağıq. Bağlanışı nə vaxt oldu? Bağlanışı dünən oldu. Bizim vaxtla saat 9-da və bizim tamaşamız tamaşaçı rəğbəti mükafatına layiq görüldü. Şövbəm, bu neçə vaxtdır ki davam edirdi? Məncə bir aya yaxındır. 2 aya yaxın davam edir. 2 aya yaxın davam edir. Çünki sizin tamaşa təqdim olanda mən tamaşanın quruluşçu rejissoru tərəfindən, yoxsa festivalın rejissoru tərəfindən Zoom proqramı ilə öz səhifəsində paylaşmışdır. Bəli, bəli, Ruslan Kutluyev quruluşçu rejissorudur festivalın. 2 aya yaxın davam edir hər dəfə. Çünki yəni, çoxlu tamaşalar, məsələn, 20-ya 30-da qədər tamaşalar təqdim olunur festivallar. Mən çox sevinirəm ki, Azərbaycan televiziyası hər zaman ilklərə imza atır və bu gündə məhz teatr aləmində, teatr bölümündə, teatr dünyasında məhz bu cür festivalın keçirildiyindən danışırıq biz. Mən çox qürurluyam ki, məhz dünyada yeganə, nadir sayıla biləcək rəqəmsal teatr festivalında Azərbaycanın da olması və məhz orada şövqünü tamaşaçı rəğbətinə qazanmış olan mükafatını da təbrik etmək istəyirik. Və əlbəttə ki, mən bu məmnuniyyətlə söhbətimizi davam etdirmək istəyirəm. Və əlbəttə ki, bu söhbətlər o qədər xoş təsir bağışlayır bizə və söhbətimizi yenə də davam etdirəcəyik. İnşallah. Amma bir gözəl nəğmənin məhz söhbətimizin bu əsnasında yeri olduğunu bilirəm. Çünki ovuc içi qədər xoşbəxtlik hər şeyə yetər. Mənə elə gəlir ki, bu ovuc içi qədər olur, insanlar bir-birinə qarşı məhəbbətdə olur, nə olursa olur. Amma bu sevgini bizə yaşadan da Mübariz müəllimin nəğməsi olur. Gəlin dinləyək. Boranlar şimşəklər məni Mənə biraz ümid, biraz sevgi ver Kim deyir sevənlər çox şey istərmiş Ovuc içi qədər xoşbəxtlik yetər Qorxutmaz boranlar şimşəklər məni Mənə biraz ümid, biraz sevgi ver Kim deyir sevənlər çox şey istərmiş Ovuc içi qədər xoşbəxtlik yetər Açdım əllərimi dilənçi kimi Bu könlüm sevgidən sədəqə istər İki bir körpənin sevinci kimi Ovuc içi qədər xoşbəxtlik yetər
sevgi var, vətən var, demək mən varam. Eşkimə sadiqəm, batmam günaha. Heç nə istəmirəm tanrıdan daha. O bu kişi qədər xoşbəxtlik yetər. Sevgi var, vətən var, demək mən varam. Eşkimə sadiqəm, batmam günaha. Heç nə istəmirəm tanrıdan daha. İki kadar hoşbəxtim yetər. Açdım ellerimi dilenci kimi. Bu könlüm sevgine sədəq istər. İki bir körpənin sevindi kimi. Ovuc iki kadar hoşbəxtim yetər. Açdım ellerimi dilenci kimi. Bax belə hər zaman ətrafınıza xoşbəxtlik yayın, hər zaman bir-birinizə təbəssümlə baxın. İnanın ki, bir anlıq ətrafa göz gəzirdim bütün əməkdaşlarımıza. Nə qədər xoşbəxt oldular. Şahin hətta gözünü yumub ifa edirdi bu gözəl nəğməni. Tariyyəliyəni, Sərvər əmi, dəyərli bizim operatorumuz. Nə qədər böyük zövq aldıq. Hər birimiz inanırım ki, tamaşaçılar da bu zövqü yaşaya bildilər. Mübarək əlim, var olasınız deyirəm. Və əlbəttə ki, Şövqü zamanı nəzərə alaraq dərhal suallara keçir alırıq. Bəl. Festivallar gözlənilirmi və nəhayətdə gəlib çataq Gənc Tamaşaçılar Teatrının mövsüm bağlanışına? Buyurun. İnşallah avqustun 13-22-si Rusiyanın Vladimir şəhərində keçirilən Qızıl Qapılar Birlik Məkanı adlı Beynəlxalq Teatr Festivalında Gənc Tamaşaçılar Teatrı olaraq kontrabas tamaşası ilə iştirak edəcək. Maşallah. Sentyabrın 8-16 arası Belarusun Brest şəhərində keçirilən Belaya Vejada Akademik Musiqli Teatr adından iştirak edəcəyik. Artıq bir neçə dəfə də orada iştirak edəcəksiniz. Bəli, bəli, bəli. Mən Brestin fəxri vətəndaşıyam. Bəli. Və oktyabrın 2-9-u isə Almaniyanın Hannover şəhərində keçirilən Körpü, 27-ci Körpü Beynəlxalq Teatr Festivalında da yenə Gənc Tamaşaçılar Teatrı olaraq kontrabas tamaşasına iştirak edəcəyik. Mükəmməl bir əsərdir. Mən bunu bərabər biz Qasılo səfərlərində... Artıq 30 ilə yaxındır oynanılır. Həm də Qasılo səfərlərində bərabər olanda görmüşəm bunu. Həm Azərbaycan dilində, həm Rus dilində, həm İngilis dilində təqdim olunur və Mədəniyyət kanalı vasitəsilə, Azərbaycan televiziyası vasitəsilə də kontrabas mütəmadi olaraq təqdim olunur. Mütəmadi göstərilir və təşəkkürümü bildirirəm. Əlbəttə ki, hər zaman dəyərli sənətkarlarımızın yanındayıq, qoruyuruq. O ki, qaldı Gənc Tamaşaçılar Teatrı artıq dünəndən etibarən bir paylaşım etdilər. Bəli, son məşq oldu. Mətbuat xidmətinə təşəkkürlər ki, artıq son məşq də bitdi və rahat bir şəkildə məzuniyyətə gedirlər ki, bu dəfə məzuniyyətdən qayıdışımız tam fərqli olacaq. Rahat deyəndə mənim yenə niskilim başladı bir aktyor olaraq. Yəni, məzuniyyət mənim ən niskilli günlərimdir. İnşallah necə başa vuracaq, yaxşı ki, festival var, yenə teatrla məşğul olacaq. Onsuz da tamaşanın məşqi olacaq, başına gedənə qədər. İnşallah yeni qüvvə ilə xidmətdə bulunmaq üçün qaydacıq, dönəcəyik. Bu arada pedagog kimi sizi təqdim elədim. Çünki pedagoji fəaliyyətinizi bilirəm və teatrlarımıza gənclərin axını da var. Var, var. Və bilirəm ki, o gənclərlə 3-cü Richard tamaşası yenidən təqdim olundu. Bəli, 3-cü Richard tamaşası siz özünüz doğrudan mühkəşəm ifanız vardı. Uzun müddətdə oynamırdıq və yenidən bərpa elədi və sağ olsun teatrın rəhbərliyi icazə verdi və gənclərimiz də dəvət olundu universitetdən. Bəli. Və Nofəl Vəliyevin tamaşalarında gənclər dəvət olunub, Nicat Kazımovun tamaşalarında gənclər dəvət olunub və əlimizdən gələn eləyirik universitet olaraq ki, pedagoji fəaliyyət olaraq ki, teatrımız gənclərlə zənginləşsin və daha möhtəşəm işlər ortaya qoya bilək. Şövqü səhələ tam razıyam və Mədəniyyət və İncəsənət Universiteti təmirdən sonra sanki yeni bir dövrünə başladı. Yeni, və bu yeni bir dövrdə o qədər böyük gənc istedadları bizə təqdim etməyə bacardı ki, və bu yaxınlarda da keçirilən qabiliyyət imtihanlarında şəxsən mən daha yaxından maraqlandım, gördüm ki, nə qədər istedadlı insanlar artıq təhsillərini İncəsənət Universitetində davam etdirib, mədəniyyətimizə öz tövbələrini verəcəklər. Çox sağ olun, gəldiniz için. Siz sağ olun, təşəkkür edirik. Teatr
ustadan danışdıq mədəniyyətdən və usta sənətkarımızla bərabər olduq. Böyük zövq. Sənətkarımızın nəfəsi yetər bizə. İnanın ki. Əziz tamaşaçılarımız, hal-hazırda gün başladığını siz bizim Ev Mebel Şəhərinin sponsorluğu ilə izləyirsiniz. Gedirəm bu axşam, gedirəm gülüm. Bilirəm gül üzün solacaq mənsiz. Gedirəm gəlməsəm qalacaq sevgin. Bəlkə də gözlərim dolacaq mənsiz. Gedirəm gəlməsəm qalacaq sevgin. Güman ki gözlərim dolacaq mənsiz. Yaşadır sevdalı bir xəyal məni. Gedirəm gəlməsən yada sal məni. Yaşadır sevdalı bir xəyal məni. Gedirəm gəlməsən yada sal məni. Mükəmməl bir ifa, mükəmməl bir əsər, hər zaman tamaşaçılarımızın ən çox sevdiyi, Mübariz müəllimi gördükləri zaman xahiş etdikləri və böyük bir coşku ilə dinlədikləri, zövq aldıqları bu gözəl nəğməni gün başladı verişindən sizə təqdim etdi. Var ol ustad, var ol sənətkar. Allah sizə can sağlığı versin. Mən çox xoşbəxt insanlardanam ki, Mübariz müəllimlə həm də yol yoldaşı oluram. Çünki bu cür dəyərli insanlarla yol yoldaşı olarkən onların dəyərli məsləhətləri, dəyərli fikirləri, söhbətləri, tarixi şəxsiyyətlərlə olan ünsiyyətləri, dialoqları hər biri böyük bir sərvətdir bizim üçün. Çox sağ olun ki, bunu gənclərdən əsirgəmirsiniz və var olasınız deyirəm bir daha sizə. Əziz tamaşaçılarımız, hal-hazırda sizinlə
bizimle beraber gün başladı verilişində ve Elmir Əkbər psixologumuz bizimle beraberdir. Elmir Əkbər'e ilk növbədə baxarken dedim ki, ne kadar büyük bir iradesi var, ne kadar büyük bir özgüveni var. Neye göre? Çünkü istediği zaman kilo alabilir, istediği zaman mesela o irade nəticəsində kilo verebilir ve bugün de kilo vererek bugün efirimizdəsiniz. Bu iradədən bağlıdır. İnsanın iradesi güclü olarsa istediği her bir şeye çatabilir. Ama irade yolunda da bir balaca bize mane olan bu yanaşmalar var. Bu yanaşmalardan en zararlısı ise zararlı verdişlerdir. Çünkü irademiz ne kadar güçlü olsa biz o zararlı verdişlere de yok diyebiliriz. Ve mütemadi olarak Azerbaycan televizyası her zaman hem seriallarda olsun, hem filmlerde olsun, hem verilişlerde olsun, biz olaq, bizim komandamız olsun, zərərli verilişlerden mütəmadi toxunuruq. Çünkü bu o kadar aktual bir mövzudur. Gənc nesil yetişir, gənclər yetişir. Ama nedense her bir insan özünü tapmaq için deyir ki, yox, ben zərərli verilişlerden özümü böyük kimi hiss edeyimdir. Yani bu psixoloji amillerdir. Daha dəqiqini siz bilirsiniz. Ona göre bugünkü mövzumuz zərərli verilişlerdir. Buyurun. Bəli, teşekkür ederim. Ben de sizə dəvətinizə görə. Və doğrudan da Beynəlxalq Səhiyyə Təşkilatının hesabatına görə bugünkü gün ən geniş yayılmış problemlər sırf psixoloji problemlərdir. Və digər xəstəliklərində istər ürək qandamar sistemi xəstəlikləri olsun, istər onkoloji xəstəliklər və s. və ilaxır kökündə duran əsas vacib faktor psixoloji faktordur. Və burada təbii ki, depressiya, panik atak təşviş pozuntusu və adını çektiğiniz zərəri verdişler birinci yerdə gəlirlər. Heyif ki, günü gündən də bütün dünyada bu artmağa doğru gedir. İstər narkotik vasitələr, istər spirtli içkilər, istər tütün və tütün məhsulları, qumar, mərc oyunları və hətta qidalanma, təsəvvür edirsinizmi? İnsanda bəzi qida məhsulları o qədər psixoloji asıllıq yaradır ki, ona görə baxın, təzə-təzə dietologiya populyarlaşanda hamı sevinirdi ki, tamam gedəcəyik, məsələn bir rejim verəcəklər, bunu ye, onu yemə və arıqlayıb istədiyimiz formanı saxlayacaq. Amma nəticə nə oldu? Bir müddət çəkini atırlar, sonra əvvəlkindən iki dəfə artıq çəki qəbul edirlər, bərpa edirlər çək. Niyə görə? Ona görə ki, hər şey buradan başlayır. Psixoloji faktor. Biz de statistik aparmışıq, Elmir bəy. Deməli, statistik nəticəyə görə dünyada 6 milyon insan tütün məhsullarından istifadəyə görə dünyasını dəyişirlər. Bu böyük bir göstəricidir. 6 milyon ilə 6 milyon və mütəmadi olaraq toxunduğumuz bir məqam var idi ki, həm canı ziyandı, həm belə deyək ki, tamaşaçılarımız da başa cibə də ziyandı. Çünki biz keçən efirimizdə psixoloqumuzla danışarkən mən 30 ilin nəticəsi olaraq bir statistik nəticə çıxartdım oradakı. Yəni bir normal insan 30 il ərzində əgər bu zərərli tütün məhsullarına istifadə eləyərsə 40 mindən çox pul ziyanına düşür. Yəni təsəvvür edirsiniz, bu ilə 1000 eləyir, amma 30 il ərzində artıq 40 minə gəlib çatır. Yəni bax, bu bütün bunların hər birini düşünmək lazımdır. Sadəcə olaraq bu zövqdür. Mən bilirəm ki, bir balaca psixoloji gərginliyi olur ki, mən özümü böyük kimi göstərmək istəyirəm bu məktəb uşaqları, 9, 10, 11-ci siniflər. Yəni bax, bu nəzarəti necə etmək lazımdır? Orada hansı psixoloji amillər yer alır ki, insanlar daha çox zərərli vərdişlər, nə qədər çağırış eləsən də daha da çox meyilli sanki. Deyim sizə, birinci növbədə bugünkü gün sosial şəbəkələrin valideynlər tərəfindən nəzarət elənilməməsi, halbuki belə imkanlar var əslində, istifadə eləsələr valideynlər. Sadəcə bəzi valideynlərin bundan xəbəri yoxdur. Bu özü böyük bir zəmin yaradır. Niyə görə? Hamımız yəqin rastlaşmışıq Instagramda, TikTokda ki, elektron siqaretlər və gənclərdə ələl xüsus, yeni yetmələrdə elə təəssürat var ki, elektron siqaretin güya ziyanı yox imiş. Heç bir ziyanı yoxdur. Halbuki və son araşdırmalar göstərir ki, elektron siqaretlər bəzi xəstəliklər ki var idi, klassik, ənənəvi siqaretlər heç onları o qədər çox yaratmırdı, onları daha çox elektron siqaretlər yaradır. Və üstə gəl, nəzərə alsaq bir psixoloji faktor ki, insan elə təsəvvür eləyəndə o dırnaqarası, o yalancı, güya pəhriz məhsulları satılır marketlərdə. İnsan fikirləşir ki, bu məni elə zənn eləyir. Kökəltməyəcək, xəbəri yoxdur ki, ancaq diabetli pasiyentlər üçün. O yalnız özlərinə bir təsəllidir ki, elektron siqaretlərin heç bir təsəllidir. Amma onların tərkibində, Elmir bəy, nikotin belə yazılır. Yəni, onların tərkibində elektron siqaretlərdə neçə faiz nikotin olmağı yazılır.
Demek ki nikotin varsa bu özü bir asıllık yaradır insanda. Elə sigaretin en büyük problemi nikotin değil mi? Bəli. Və üstəgələ insan düşünəndə ki bu elektron sigaret və yaxud da qəlyan daxil vaxtı dərd düşübdür. Elə zənn edir ki bunun mənə ziyanı yoxdur və ənənəvi sigaretdən daha çox o elektron sigareti başlayacak. Bu da iradəsizliyi rol oynayır mı? Və təbii buna belə deyək də biz klinik psixologlar, psixoterapevtlər beynin alın payının inhibitor funksiyası adlandırır. Amma loru dilizə iradə, belə deyək qoçaqlıq kimi ifadə edir. Loru dil də deyin onu. Bəli, bəli. Mən o. Bəli, bəli. Onun rolu çox böyükdür. O bir psixoloji faktordur. İnsanın qoyduğu hədəfə gedib çata bilmək. İradə gücü. O təkcə siqareti atmaqda yox. Təsəvvür eləyin, siqareti atmaqda kömək eləyəndə bir pasiyentə. O pasiyent illər boyu atmışdı, qalmışdı kənarda disertasiya. Onu da yazır müdafiə eləyir. Hı. Nəhayət idmanına da gedir. Bəli, nəhayət çəkisini də bərpa eləyə bilir. Çünki bunlar hamısı iradə ilə bağlıdır. Hamısı bir birgə həll olunur. Bir məsələ də var. Mən bilmirəm, müdaxilə eləyirəm sizə. Yoxsa yo, fikirlərinizi tam deyə bilirsiniz. Mən xahiş edirəm ki, fikirlərinizi də tam deyin. Amma bir çox insanlar, tütün istifadəçiləri, əksəriyyəti imtina eləmək istəyirlər. Amma bacarmırlar. Çünki nikotin asıllığı olduğundan heç cür öz iradələrinə qalib gələ bilmirlər. Yaxşı tutaq ki, bu yolda biz onlara nə məsləhət görə bilərik? Çünki psixoloji rahatlıq bəzən daha çox üstünlüyü təşkil edir insanlarda. Bəli. Və birinci növbədə bilməlidir insanlar ki, tütün asıllığı bir addiksiyadır. Asıllıqdır. Bu bir patoloji bir haldır. Olmalı deyil bu insanın həyatında. Və təbii burada sağlam həyat tərzi və gün rejimi çox önəmlidir. Və bunlarla da paralel önəmli olan məsələ mühit, çevrə, sağlam çevrənin olmalıdır. Hələ xüsus valideynlər evlatları ilə bağlı diqqətli olsunlar, bilsinlər uşaq kimlə oturur, kimlə durur, onun kumiri kimdir. Yəni, əgər bugünkü gün bir yeni yetmə özünü bir yetkin bir insana bənzətmək istəyir. Həyatda sözün demiş, təsdiqlətmiş bir insana. Və baxır, lap olsun bu məşhur bir insan, məşhur bir sima. Və onun girir sosial şəbəkə ünvanına, baxır oradakı o əlində sigaret dayanıbdır, bir fotosesiya elətdiribdir. Və təbii ki, o şuuraltı bir mesaj almış olur. Və yaxud evində bəli. Valideyn, atası hər gün sigaret çəkirsə, onu necə deyə bilər övladına ki, mən sigaret çəkmək qadağandır. Mübarizə, fikirləriniz varsa sizə də eşitməyə hazır olun. Tam olaraq, təbii ki. O mənadadır ki, mən də 30 il bundan əvvəl, biraz ayrı cür səslənməsin, bu iradə məsələsidir. Mən də çəkirdim. Günlərin bir günü aydın oldu ki, məndə mikroimpakt yaranıbdır. Və bir psixologun söhbətindən sonra bir səmimi bir söhbət oldu, dedi ki, bax, belə davam eləsən, həm səs məsələsidir, bir yana qalsın, çox mükəmməl bir xəstəliyyət olsun sən. Səs də itəcək, ayrı xəstəlik də yaranacaq, belə-belə, başlar sadalamağa, yəni bir də öldü, iki də öldü, üç də öldü. Sadəcə olaraq dedi ki, biraz iradə məsələsidir. Ata bilərsənsə, bugündən məsələni at, putar. Mən bir yaxın adam kimi bunu deyirəm sənə. İstəmirəm ki, yar yolda qalasın, sənətin də yar yolda qalsın, ailən də və s. İnandırırım sizi, çox çətindir, həddindən artıq çətindir. Ancaq atdım, 30 ildir artıq. Baxın, gördüyünüz gibi... Düz 30 ildir. Mən siqaret etdim, nə iyi mənə mani olur, nə bir şey, nə sələr. Nə qədər gözəl bir bu, qorxu, qorxu deyildi. Sadəcə olaraq fikirləşdim ki, mənim ailəm var, mənim evlatlarım var. Rasional düşüncə. Yəni, mənim gələcəyim var. Yəni, mən bunların hamısının üzərindən xət çəkmişəm, vəssalam. Mübariz müəllim, Allah sizə can sağlığı versin. Biz sizə yalnız və yalnız can sağlığı arzulur. Hər zaman yanımızda olun. Hər zaman bir böyük olaraq yanımızda olun. Siz həm bizə böyük qardaşsınız, dostsuz, axsaqqalsınız, sənətkarsınız, ustad sənətkarsınız. Yəni nə çətinliyimiz olursa dərhal sizdən məsləhət alırıq və çox sağ olun ki, dəvətimizi də qəbul edib hər zaman bizim efirimizə xüsusi bir gözəlliyi qatırsınız. Minnətdarım sizə. Dəvətinizə görə minnətdaram. Və əlbəttə ki, mən çox dəyərli, əziz, hörmətli
Elmir müəllimə təşəkkür edirəm. Elmir müəllim, siz də hər zaman bizim yanımızda olursunuz və dəyərli fikirlərinizlə birbaşa nöqtəni nəzərə alırsınız. Çox sağ olun yenə də fikirlərinizə görə. Siz sağ olun ki, görün və nə gözəl siz təbliğ elədiniz. Əyani nümunə insanlar gördü. Və mən istəyərdim ki, məsələn, Azərbaycan Dövlət Televiziyası ki, bir prioritetdir, təbliğ edir, zərərli vərdişlərə qarşı bir mübarizə. Bunu kaş bütün həm televiziyalar, həm bax o çoxlu izləyicisi olan sosial şəbəkələrdə hesabları olanlar da bunu nümunə götürür. O zaman biz bunu paylaşacağıq, kim istəsə paylaşsın, bütün cəmiyyətimizi sağlam görmək istəyirik. Unutmayın ki, gün başla deyə bizim Ev Mebel Şəhərinin sponsorluğuna baxırsınız. Əziz tamaşaçılarımız, gün başladı, qaldığı yerdən davam edir, amma xatırlatmaq istəyirəm, gələn nəğmələr var ki, onlar insan dillərində özünə məxsus tərzdə adlarla çağırılırlar. Məhz Mübariz müəllimin bir çox nəğmələri var ki, insanlar öz bildikləri kimi ona ad qoyublar. Mən istəyərdim ki, sonda hər birinizlə sağollaşaraq, həm də bu həftənin yekun proqramı olaraq, əslində mən ona dalğalar deyirəm, amma adı xatirələr idi. Amma özəl, dalğalar deyirik deyə, amma bütün bu sevgi ilə o nəğməni biz tamaşaçılara təqdim edərək, xoş həftə sonu arzulayırıq sizə və bu həftəlik də gün başladı yekunlaşır ki, gələn həftə yenidən görüşünüzə gələk. Qonaqlarıma bir daha təşəkkürlər, nə yaxşı ki varsınız, görüşənə dək. Gözlerimin önünde eksin canlanır yine dünyanın hoş gününde azap verirsen bana elim elinden uzak sesim sesine gitmiş dalgalar, kayalar açır.
sevenlerin tali amansız olar. Mehabbetin heykeli akılmaz kalar. Aylar öter, yıl geçer, zaman değişer. Yüreklerin yarası, yüreklerin yarası sağılmaz kalar. Gel gel, sağ olsa dalgalar.